Salam Azərbaycan xalqı. Salam hörmətli Azərbaycan xalqım. Mənim 4 yaşlı körpə uşağım var. Hal-hazırda bu şəraitdə, bu vəziyyətdə yaşayıram. Mənim uşağımın əməliyyata ehtiyacı var. Hər iki but çanağın əməliyyatı olunmalıdır. Bakı şəhərində də oldum, institut balinsasında oldum, məndən 24 min pul istədilər, Səhiyyə Nazirliyində də oldum. Səhiyyə Nazirliyində də heç bir köməklik olunmadı. Prezident aparatında oldum. Prezident aparatında da heç bir köməklik olunmadı. Devlətimə telegrama da vurdum, məktub da vurdum. Mənim uşağıma heç bir yardımı eləmədilər. Devlət səviyyəsində. İndi üzümü tuturam Azərbaycan xalqına. Ziyalı ailələrdən, imkanlı şəxslərdən, xaricdə yaşayan azərbaycanlılardan, Rusiyada yaşayan azərbaycanlılardan xahiş edirəm artıq dərəcədə mənim uşağımın əməliyyat olmağına bizə yardım eləsinlər, bizə kömək eləsinlər. Artıq dərəcədə dönə-dönə xahiş edirəm. Qeyrətli analarım, qeyrətli bacılarım, sizdən artıq dərəcədə xahiş edirəm mənim uşağımın əməliyyat olmağına köməklik eləyin. Xaricdə yaşayan qardaşlarımla, Rusiyada yaşayan qardaşlarımla, artıq dərəcədə xahiş edirəm, mənim uşağıma yardım eləsinlər, mənim uşağıma kömək eləsinlər. Hər iki ayağından əziyyət çəkir, hər iki ayağı əməliyyat olmalıdır. Hər iki əməliyyatın olunmasına məndən Elşən Məhərrəmov 24 min pul istədi Bakı şəhərində. Samux rayonunun Stansala başlı qəsəbəsində yaşayıram. Samux rayonunun balinsasında da olmuşam. Samux rayonunun balinsasında heç bir şərait olmadığı üçün mənim uşağıma əməliyyat eləyə bilmədilər. Napravleni götürdüm, Bakıya da getdim. Bakıda da heç bir köməklik olmadı. Xahiş edirəm artıq dərəcədə ziyalı ailələrdən, imkanlı şəxslərdən mənim balama kömək eləyin. Mənim uşağım əməliyyat olunmalıdır. Artıq dərəcədə dönə-dönə xahiş edirəm.